Salam əziz və dəyərli dostlar, bugün yeni bir mövzu ilə bağlı sizin qarşınızdayam. Power BI kursları. Power BI kursları nə üçündür, ümumiyyətlə nəyə lazımdır, bu haqda danışmayacağım. Çünki bu sertifikat üzrə hazırlaşanlar bunu yaxşı bilir bu sahəni. Əlbəttə ki, burada iki əsas mənbə var, birini də təqdim edəcəm. Coursera'da siz istənilən bir bu kursa daxil ola bilirsiniz və Financial Aid bölməsinə müraciət edərək pulsuz kurs götürə bilərsiniz. Amma sizə bir deyim ki, bu Udemy kurslarında pulsuz kurslar var. Udemy həqiqətən möhtəşəmdir. Amma ki, belə deyim ki, YouTube ən gözəldir. YouTube və s. digər qarışıq linkləri də paylaşacağım burada. Məsələn, mən CEO-z olsam, ilk öncə bunu götürürəm. Mən öyrənən zamanlarda bunu götürmüşdüm. Düzdür, çox güclü səviyyədə bilmirəm. Amma ki, müəyyən bir səviyyədə özüm üçün öyrənmişəm. Çünki lazımdır bu mənim öz sahəmdə də həmçinin. Və burada mən price bölməsinə daxil olub, free, yəni pulsuz bölməsini götürdüm və bundan sonra mən kurslara baxa bildim. Və burada digər kurs hamının bildiyi kurslardan biridir. Burada da pulsuzdur, sadəcə sertifikata pulundan verir. İstəsə 49 dolar yoxsa nə qədərsə sertifikata alır. Əlavə olaraq da mən kanalın ən aşağı hissəsində, kanalın ən aşağı hissəsi deyəndə bu hissəni nəzərdə tuturam. Bu hissədə mən yerləşdirəcəm. Siz mütləq şəkildə, necə deyərlər, oradan rahat şəkildə götürüb özünüz hazırlaşa biləcəksiniz. Çox sağ olun.